Tanınmış ilahiyatçı alim, fəlsəfə doktoru Ankara Universitetində 17 il müəllim işləmiş, 29 kitab müəllifi, Quranın rusca və azərbaycanca tərcüməçisi Fazil İsmayılov kirayə qaldığı evdən çıxarılıb. Bu barədə Yeni Sabah Aza Fazil İsmayılovun qonşuları məlumat veriblər. Onlar bildiriblər ki, tanınmış alim kirayə pulunu ödəyə bilmədiyi üçün evdən çıxarılıb. O, dünən əşyaları və əlyazmaları ilə birlikdə küçədə gecəliyib. Alimin 5000-dən artıq kitabının olduğu bildirilir. Fazil İsmayılov açıqlamasında haqqında yayılan xəbərləri təsdiqləyib. Alim üzləşdiyi durumu faciə adlandıraraq bu barədə ətraflı danışmaq istəməyib. Fazil İsmayılovun kömək üçün Yasaman rayon icra hakimiyyətinə müraciət etdiyi bildirilir.